Salam, Allah'tan her bir eve ruzu bərəkət arzu edirəm. Mən bugün vişnəli piroq hazırlayıram. Xəmir üçün mənə lazımdır 100 qram kərəyağ, 1 xörək qaşığı xama, 1 yumurta, 4 xörək qaşığı pesok, apardığı qədər un, vanil və qabartma tozu. İçli üçünsə mənə lazımdır 400 qram kəsmik, 125 qram şəkər tozu, 200 qram xama, 2 xörək qaşığı nişasta, qarğıdal nişastası, 2 yumurta, vanil, arasına səpmək üçünsə vişnə. Əvvəlcə xəmirimizi yuğuraq, bir qaba otaq temperaturunda yumuşamış kərəyağımızı alırıq. Üzərinə xamanı əlavə edirik. Sonra isə pesokumuzu əlavə edirik. Yumurtanı əlavə edib əlimizlə yaxşı qarışdırırıq. Bunları bir-birinə yaxşı qarışdırdıqdan sonra indi isə unumuzu əlavə edirik. Unumuzda qabartma tozu və vanili əlavə edib yumşaq bir xəmir yoğururuq. Artıq xəmirimiz hazırdır. İçliyimizi hazırlayana qədər xəmirimizi bir 15 dəqiqə qoyuruq soyuducuda qalır. İndi içliyimizi hazırlayırıq. Kəsmiyi bir əlavə başqa qaba əlavə edirik. Üzərinə 200 qram xama əlavə edirik. Yumurtanı 3 dənə də əlavə eləmək olar. Mən ikisini əlavə elədim. İstəyən istəyə görə 3-ünü də əlavə eləyə bilər. İki xörək qaşığı nişastanı da əlavə edib, yaxşı qarışdırırıq.
Kroku pişireceğimiz kabı tereyağla yaxşı yağlayırıq. İndi isə soyuducudan çıxartdığımız xəmirimizi yayırıq. Xəmirimizi əvvəlcədən yağladığımız sinin içərisinə qoyur, qıraqlarını isə bu cür bərk edirik. İndi isə çiğdən çıxartdığımız vişnələri pirokumuzun üzərinə düzürük. İndi isə qalan içini üzərinə əlavə edirik. İndi isə əvvəlcədən isitdiyimiz 180 dərəcəli fırında 45 dəqiqə qoyuruq pişməyə. Pirokumuz soyduqdan sonra üzərinə şəkər tozu səpirik. Vişneli pirokumuz hazırdır. Hazırlayıp yiyen herkese müş olsun.